Mingə çevirdə otla yüklü traktorda yanğın baş verib. Hadisə şəhərin Samuq küçəsində qeydə alınıb. Belarus markalı traktorun 2 ədəd qoşqusuna yığılan 6 ton ot bağlaması qəfildən alşıb. Sürücü alovu söndürməyin mümkünsüz olduğunu görərək traktoru qoşqulardan ayırıb Koşkoya yığılan ot bağlamalarını söndürmək üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğınsöndürmə xidmətinə məxsus texnika və canlı qüvvəsi gəlib olunub. Yanğın söndürülüb. Alovun əhatə dairəsinin genişlənməsinin qarşısı alınıb. Hazırda hadisənin baş vermə səbəbləri istiqamətində araşdırmalar aparılır.